Hanımlar, Viplife'un bu app təmizləyən vasitəsi, bu vasitəyə heç bir söz ola bilməz. Həqiqətən indi istifadə elədim, tamam zərərsizdir və burada bayaq göstərdiyim bu app ləkələrini gül kimi elədi. Krantın ətrafındakı bax, bu ləkələri gül kimi elədi, app ləkələri. Özə biri qəribə köpürüyür, sürtdüyücə par par parıldayır, elə bir yeni almışam. Təşəkkürlər, Viplife. Onu da deyim ki, paltar yuyan maşına, elektrik çayniklərə, samavara, nejavik qazanların üzərində olan o ərpilənmiş su ləkələrinə, paltar yuyan maşına və yenə peç üstü çaydanların ərpinə, ərpilənmiş hətta vanna otağınızda güzgülərin üzərində su damlaları ərpilənmiş şəkildə ləkələr salır. Hətta ona belə siləcəyiniz parçaya vurub bundan silib gül kimi edə bilərsiniz. Çox möhtəşəm, gözəl təmizləyir. Hətta biraz çəkib ləkələrin, həmin ərp ləkələrin üzünə çəkdikdən sonra biraz gözləsəniz daha yaxşı effektini alacaqsınız. Çünki mən bayaq istatdım, sonra başladım ovalamağa. Çox gözəl yumuşalandan sonra çox gözəl tez o ərp ləkələri çıxdı.